Cəlilabadda baş verən ağır yol qəzasında bir nəfər vəfat edib, 3 nəfər xəsarət alıb. Qəza hadisəsi Cəlilabad rayonunun Təzəkənd kəndi ərazisində qeydə alınıb. Murad Savayevin idarə etdiyi Vaz 2107 markalı avtomobil Həsən Savaslıadənin idarə etdiyi Vaz 2106 markalı avtomobillə toqquşub. Qəza nəticəsində Vaz 2107 markalı avtomobilin sürücüsü Murad Savayev hadisə yerindəcə dünyasını dəyişib. Vaz 2107-də sərnişin qismində olan Rəhman Savayev, eləcə də digər avtomobilin sürücüsü və sərnişini Cavidan Əzimov müxtəlif dərəcəli bədən xəsarətləri alaraq Cəlilabad və Biləsuvar rayon mərkəzi xəstəxanalarına çatdırılıb. Faktla bağlı araşdırma davam edir. İlqar Mustafayev, İlqiz Abdurrahmanlı, Dünya TV.